95-ci il Konstitusiyası hüquqa söykənməyi Azərbaycan xalqı tərəfindən seçilməsini göstərdi. Biz bütövlükdə Konstitusiya yalnızca hüquqi sənəd deyil, o həm də eyni zamanda dövlət və cəmiyyət arasında ictimai etimadın, məsuliyyətin, özünü dərkinin davranış çərçivəsidir. Artıq həmin dövrdən 30 il keçib. Fərqli bir reallıqdayıq. Azərbaycan indi öz torpaqlarını işğaldan azad etmişdir. Azərbaycan ərazisi bütövləşmişdir, suverenlik bütövləşmişdir. Hüquq işlək olmuşdur, hüququmuz işləyir və o təsadüfi seçmələrdən artıq qurtulmuşuq. Hüquqa söykənən bir dövlət qurmuşuq. Və təsadüfi deyil ki, bu il Azərbaycan Respublikası Prezidenti tərəfindən Konstitusiya suverenlik ili elan olundu. Konstitusiya suverenlik elan olunması həm də hüququn təntənəsi idi, hüquqa inamın, özünü təsdiqin təntənəsi idi.